Maliyyə bazarlarına nəzarət palatasının keçmiş sədri Rüfət Aslanlının sosial şəbəkələrdə videosu yayılıb. Videoda onun bahalı Porsche avtomobili ilə hərəkət etməsi və onu Range Rover markalı cipin müşahidə etməsi görünür. Qeyd edək ki, bu ilin sentyabr ayında Prezident İlham Əliyevin sərəncamı ilə Maliyyə Bazarlarına Nəzarət Palatasının Direktorlar Şurası ləğv olunub. Prezidentin bu sərəncamından sonra şuranın sədri olan Rüfət Aslanlı öz vəzifəsini itirib.